La tudrikuhul absar ve huve yudrikul absar. Gözler onu dərk etmez, o gözler dərk eder. Dinleyen deyici bu neyir? Bu dəlliyi, bu ayını biz dəlli getiririk. Bu isə deyir, bu ayı bizim dəllimizdir. Bir də dəli bu ayını bizə qarşı dəlil getirirlər. Özlərinin də xəbəri yoxdur ki, bu ayə öz əleyhlərinə və Allahın rüyyətinin ispatı üçün açıq aydın dəlildir. Açıq aydın. Lə tudrikuhul əbsar və huvə yudrikul əbsar. Ənam 100-103. Gözlər onu dərk etməz, o gözlər dərk edər. Məgər Allah subhanahu teala dedi ki, gözlər onu görməz. Dedi, gözlər onu dərk etməz. Kim deyər, idrak ilə rüyyət arasında fərq nədir? Rüyyət görməyə deyilir. İdrak isə görülən bir şeyin dərk edilməsinə deyilir. Və Allah subhanahu teala burada fikir verin. Nəyin idrakından danışır? Ağlın yoxsa gözlərin? Ağlın. Yox. Lə tudrikuhul əbsar. Gözlər onu dərk etməz. Allah subhanahu teala ağlın idrakından danışmır ki. Gözlərin idrakından danışır. İdrak. Məsələn, mən bir şeyi görürəm, gördüyümü ya dərk edirəm, ya dərk etmirəm. Haqqı ilə. İdrak. Rüyyətdən sonradır yoxsam qabaq? Sonra. Söhbət əgər gözün idrakından gedirsə. Çünki gələk birinci görəsən, sonra idrakdan danışaq. İdrak etdi, etmədi. Lə tudrikul əbsar. Gözlər onu dərk eləməyəcək. Bu dəlildir ki, görəcək, amma dərk eləməyəcək. Açıq aydın dəlildir. Açıq aydın. Çünki Allah subhanahu teala gözlərin dərkindən danışır. Gözlərin dərkindən. İdrak rüyyətdən sonradır. Söhbət gedir gözün idrakından. Çünki Allah subhanahu teala ağlın idrakından danışmır axı. Gözün idrakından danışır. Lə tudrikuhul əbsar. Gözlər onu dərk eləməyəcək. Aydındır. Ona görə gözün idrakı rüyyətindən sonradır. Bu ayə dəlildir ki, gözlər onu görəcək, fəqət dərk eləməyəcək. Haqqı ilə dərk eləməyəcək. Hətta bu məsələdə də acizdir.